Göstərir radio. Qonağım ulduz futbolçu Mahir Əmrəli. Mahir, xoş gəlmisiniz. Xoş gördük. Necəsiz? Sağ olun. Siz necəsiz? Mən bildim ki, siz mənə sual verəsiniz. Mən birinci. Mahir, əslində səni uşaqlıqdan tanıyırıq. Belə illər elə tez gəldi keçdi, yoxsa mənə elə gəlir. Yəni sözün hər mənasında Mahir elə bil ki, birdən böyüdü. Adam uşaq olanda hiss edirsən ki, yəni, o qədər də tez keçmir zamanda. Amma indi mən də hiss edirəm ki, həqiqətən yəni, böyüdükcə insan dərk edir ki, çox tez keçir. Mahir, Ağdama getdiniz, İmariyyat stadionunda oldunuz. Oradan gələndə torpaq gətirdiniz. Kim üçün gətirdiniz torpağı? Belə özüm üçün. Harada saxlayırsınız? Evdə gətirdim, anama verdim. Dedim ki, bunu saxlamaq lazımdır. Ümumiyyətlə, orada olanda nə hisslər keçirdiniz? Hansı istiqamətdə belə dəyişdi sizi ora? Belə deyim də, ümumiyyətcə, ilklərdən olmaq həmişə xoşdur. Yəni, o torpağa gedib yəni, ilk ayaq basan insanlardan biri olduq bizdə. Yəni, çox, necə deyim, yəni, gedib orada oranı görmək, o meçiddə, yəni, hətta baxmayaraq ki, yəni, meçid tam tikilmi, dağılmış demək olar vəziyyətdə idi. Yəni, orada namazı qılmaq, yəni, Allah bunu bəxş etdi bizə. Allah verdi bağırıb məzarını ziyarət etmək, yəni o insana bir ay, təbii ki, bütün şəhidlərimizin yeri qəlbimizdədir, amma Allah verdi bağırıbın yeri tam bir başqadır, həm mənim üçün, həm ümumiyyətcə bizim klub üçün. Yəni onu gedib görmək çox belə güclü təsir edici bir hisslərdir yəni. Ümumiyyətlə, bir oyun planı var işğaldan azad edilən torpaqlarda. Yəni, bu barədə komandada söhbət gedir, yəni rəhbərliyi ilə filan. Yəqin ki, indi biz getdik o stadionda da olduq, İmarətin stadionunda. Yəqin ki, məncə olacaq, çünki belə deyim də, yəni artıq orada uşaq akademiyası işləri aparılır. Yox, seçmələr oldu, uşaq seçmələri. Ya, məncə, böyük komanda üçün də, yəni stadion bərpa olunandan sonra məncə oyunlar keçiriləcək. Bir də, Mahir, misal üçün, mediada tez-tez belə xəbərlərə rast gəlirik sənin transferlə bağlı da. İndi mən bilmirəm, bu marketingdir, yəni bundan menincer belə xəbərlər çıxarır, yoxsa. Amma nəticədə biz baxırıq ki, yenə də Azərbaycandasız, yəni bizim komandadasız. Ümumiyyətlə, bu nə ilə bağlı? Təbii ki, mən bilirəm bu məsələlərə ki, illik gəlir orada daha azdır, amma təcrübə var, amma inkişaf etdirmək var, özünü, perspektiv var. Yəni, bu nə ilə bağlıdır? Getməmək, imtina etmək? Ümumiyyətcə, getmək barəsində heç bir zaman maddi tərəfini düşünmürük biz bu məsələnin. Çünki, yəni, siz demişkən, yəni, gedib orada təcrübə qazanmaq daha çox, daha yüksək səviyyədə bir liqada oyun keçirmək, əlbəttə ki, bu hər bir idmançı üçün, hər bir futbolçu üçün vacib məqamdır. Amma yenə də bəzi, məsəl üçün, sırf idmani baxımından bir nüanslar var orada. Məsəl üçün, komandada, komanda nə tərzdə oynayır və yaxud gedib orada oynaya biləcəmmi? Yəni, getdiyin komandaya görə qiymət verirsən, yəni. Ona görə, yəni, sırf gedib xaricdə oynamaq üçün xaricə çıxıb getmək doğru bir addım olmazdı. Məncə, hər şeyin, belə deyim, bir vaxtı var və zamanı gələndə bu barədə danışacaq. Amma hələ ki, Qarabağın futbolçusuyam və Qarabağın uğurları üçün çalışıram. Mayr, millimizin qol vurmaq problemi var. Ümumiyyətlə, komanda şəklində olan məsələlərdir. Yəni, bu handbola da aiddir, bu voleybola da aiddir. Yəni, bir, belə deyək də, hücumçu kimi, nədə görürsünüz bu problemin həllini? Yəni, nə olmalıdır ki, həll olsun? Niyə var bu problem? Yəni, ümumiyyətcə, sırf milli komanda olaraq özünüz də bilirsiniz, indi Portuqaliya Serbiyaya qarşı oyunlar keçirdi. Yalnız ki, yəni, həm status baxımından belə deyək, yəni futbol baxımından bizdən üstün ölkələrdir. Belə komandalara qarşı oynayanda istər-istəməz daha çox müdafiə olunursan və hücum şansın çox olmur sənin. Bəzən bir də görsən ki, bəzi oyunlarda heç olmur. Çünki yəni, önəmli olan qol buraxmamağı düşünürsən ki, ən azı bir xalı qoparda biləsən oyundan. Amma yenə də yəni,
Yəni sırf siz soruşursunuz ki, Qarabağla milli baxımından fərqi maraqlıdır sizə. Çünki milli səviyyə tamam başqadır. Yəni millidə dediyim kimi, sənin bir dənə, iki dənə hücum eləməyə şansın olur. Amma Qarabağda bu belə deyil. Qarabağ biraz başqa tərzdə futbol oynayır. Milli isə biraz başqa tərzdə. Bu bundan irəli gəlir. Mahir oyunçudur. İnşallah ki, bir gün əfsaniyə çevriləcəksən, yəni və biz bunu arzu edirik, bunu gözləyirik və sənin kimi təbii ki, digər futbolçulara da aiddir bu. İndi daha çox elə bir parlayan sənsən. Ailənlə bağlı, özünlə bağlı, gündəm olur da, yəni. Nə ilə bağlıdır, nədir səni fərqləndirən Mahir? Özün bu fərqli hiss eləyirsən? Bu barədə ümumiyyətcə özümün bir qiymət verməyini doğru saymıram. Uğurlu oyunlarım da olub, uğursuz oyunlarım da olub. Sadəcə belə deyim, yəni Qarabağın o vacib qələbəni qazandığı anda düşünürəm ki, mən də rol oynadım deyə hardasa insanlar buna görə biraz bəlkə dəyər verərlər, amma yenə də bu demək deyil ki, yəni artıq hər şey bitib mənim üçün və bunu belə götürüb getməliyəm də, yəni daha da üzərimdə işləməliyəm, daha da inkişaf etməliyəm ki, yəni, bugünümdən sabah daha da güclü olmalı. Mayr, tərif insana ziyan verir, məncə. Bəli. Sizcə? Bəli. Ümumiyyətcə, yox, belə... Necə saxlayırsınız bəs o balansı? Məsəl üçün, mən biraz tərifləyəndə, mən bir də görəm ki, ay, baxışım dəyişdi, oturuşum, yerişim, hər bir şey. Baxıram ki, yox, biraz sakitləşməliyəm. Doğrudan bu, düşünürəm ki, tərif insanı... Nə bilim, fəsadlar buraxır insanda. Məncə o insan qəlbində olmalıdır. Çünki, bilirsiniz, tərif də insanı çaşdıra bilər, amma tənqid də çaşdıra bilər. Çünki bəzən normal tənqidləri hamımız qəbul edirik. Amma bəzən yersiz tənqid olanda artıq yəni, çox buna önəm versək, bu bizi sındıra bilər. Mən ona görə düşünürəm ki, tənqidlə tərifi biraz normallaşdırmaq lazımdır. Və insan öz qəlbində, məsəl üçün, siz dediniz ki, sizə tənqid tərif eləyəndə, siz biraz belə də, yəni necə deyim, rahatlaşırsınız da deyək. Rahatlaşıram, həm də görəm, biraz arxayınlaşıram da. İnsan bəzən də çox arxayın olmamalıdır. Axı, bu arxayınlıq hissi də insana ziyan verir. Yəni, belə deyim də, yəni siz tərif eləyəndə görə o hissləri keçirdirsinizsə, Və qəlbinizdə bilirsinizsə ki, məsəl üçün, bu işi düz görmüşsünüz və vicdanımız rahatdır da, belə deyim, qəlbimiz rahatdır buna görə. Məncə, önəmli olan sizin orada onu hiss etməyimizdir. Yəni, o elə olduğu halda sizin tərifə və ya tənqidə ehtiyacınız yoxdur. Onsuz da siz bilirsiniz ki, bunu mən düz etdim, bunu bacarmadım. Siz demişkən, yəni bunu bacardım, bunu bacarmadım. Nə səni motivasiya edir, nə həvəsləndirir səni, nə ruhlandırır? Yəni, bir oyundan sonra, bir uğurdan sonra və ya bir uğursuzluqdan sonra normaldır da, yəni oyundur, udmaq da olar, uduzmaq da olar. Sözünüzü bəzən Avroliqa oyunlarında buna ehtiyac yoxdur, yəni biz bilirik, harada çıxış edir, Avropa arenasıdır və bunun artıq özü bir motivasiyadır. Belə deyək də, Premier Liqada, məsəl üçün, bizim Premier Liqamızda necə motivasiya olur? Məsəl üçün, keçən il deyək ki, daha doğrusu ondan əvvəlki il 16 topla bombardör olmuşamsa, bu il inşallah niyyətim 20 topdur. Yəni, hər dəfə özündən güclü olmaq istəyi, yəni insanı həmişə yüksəklərdə saxlayır. Bir hücumçu kimi çəkindiyin müdafiəçi var Azərbaycan çempionatında? Ya, mən özüm ümumiyyətcə çəkingən oyunçu deyiləm ki, hansısa bir topa girməkdən çəkinim və yaxud hansısa bir müdafiədən çəkinim, amma vaxtıkən olub çəkindiyim müdafiəçi. 10-15 ildən sonra fikrin nədir, Mayr? Heç düşünmüsən? Yəqin ki, futbolda olaram yenə. Amma indiki zamanda özümü baş məşqçi mövqeyində heç vaxt görmürəm. Amma köməkçi məşqçi və yaxud ən ideal işləmək istədiyim iş futbol menedjeri və ya scout ola bilərdi. Amma yenə də Azərbaycanda. O artıq zaman göstərəcək. Gələk indi biraz evə. Elnurə xanımı buradan salamlayıram. Çox güclü bir qadındır. Hər zaman onu biz iş fəaliyyətində görmüşük, televiziya layihələrində, jurnal aparıcı kimi, yəni prodüser kimi. Mənə bir sizlə maraqlıdır, evdə bir güclü anaya sahib olmaq. Yəni, bu evdə o balansı qorumaq söhbəti var da. Təbii ki, siz də indi işinizdə uğur qalır. Yəni, də evdə iki ulduz və iki, belə deyək də, işgüzar insan, əziyyəti sevən insan və iki pul qazanan insan.
Yəni bu balansı necə qoruyub saxlaya bilirsiniz? Yəni çox şükür davamız olmayıb elə bu günə kimi. Yəni yəni kim daha? Daha çox dostsuz yoxsa mama-bala? Daha... Yo, dost. Dost ümumiyyətcə, yəni, heç vaxt belə ana-bala münasibəti mənim yadıma gəlmir ki, olsun. Həmişə dost münasibəti olub bizdə. Təbii ki, yəni, necə deyim, anam olduğunu bilirəm, yəni, dərk eləyirəm bunu və o hörməti həmişə saxlayıram. Amma sırf münasibət baxımından görsəz bizi deməzsiniz ki, yəni, ana-baladılar daha çox dost münasibəti olur. Bəs kimin sözü daha çox keçərlidir evdə? Yoxsa bir ortaq mənzəş tapırsınız? Yox, baxır ümumiyyətcə hansı mövzuda. Sırf ev mövzularındadırsa deyək ki, evə, yəni ev ehtiyacıdırsa deyək, əlbəttə ki, anamın, amma sırf belə ailəmizlə bağlı, veriləcək bir qərarla bağlı, o zaman ortaq məxrəcə gəlirik. Belə bir söz deyim də, gəncsən, amma bir yük var üzərində, ailə yükü. Burada söhbət təkcə maddiyyatdan getmir də, ümumiyyətlə, yəni ailənin qayğısını çəkmək yükü bir bəy olaraq sənin üzərinə düşür. Mənə çox maraqlıdır, bax, Elnurə xanım, yəni ananız və daha sonra seçəcəyiniz bir xanım. Ümumiyyətlə, qadın nədir sizin üçün qadın anlayışı? Sözün açıq, ilk dəfə bu sual verirlər də mənə. Misal üçün, bəylər var ki, sərtdir və bu sərtliyi elə qadınlarla bağlı məsələlərdə də saxlayır. Bəylər var ki, qadınlara tam ayrı bir hörmətlə, tam ayrı bir varlıq, tam belə başqa bir dəyər verir və qadınların fikri, qadının atacağı addım, ümumiyyətlə, anası olsun, gələcəkdə həyat yoldaşı olsun, onun üçün çox önəmli bir məsələlərdir. Amma bəy də var ki, artıq beynində bir cizgi özü üçün hazırlayıb ki, yəni mənim xanımın yeri bura olmalıdır, anamın yeri bura olmalıdır, mən də ki elə kişiyəm də yəni. Yox, yəni elə bir, yəni sırf yəni sevgi baxımından soruşursunuzsa, yəni hərəsin yeri qəlbimizdə ayrıdır da, yəni düz deyəndə məsəl üçün münasibət var? Yox, yoxdur. Yəni ümumiyyətcə deyirəm, yəni soruşursunuz ki, yəni məncə elədir. Yəni o tərəzini saxlaya biləcəksiniz də, özünüzdə bu gücü hiss eləyirsiniz yəni. Yox, ümumiyyətcə yəni niyə saxlamayasan ki? Utandım. Yox. Necə deyim ki, düzgün çıxsın da, necə deyim ki, düzgün çıxsın. Elvi də deyiləm. Elə necə fikirləşirsən, elə də deyim. Okey. Belə Elnurə xanım sualları verir, mən yavaş və sürüşürəm çıxışa doğru da. Sağ olun, mən getdim. Sözün düzünü deyirəm sizə, yəni ki, bu barədə heç vaxt düşünməmişəm mən, çünki həqiqətən tam fikrimi... Bir qız səni ələ ala bilər? Yox, ala bilməz. Hədə bundan gedir də söhbət. Yox, ala bilməz məni, yəni ələ belə... Yəni, mən demirəm ki, yəni tam vlastın olacam, yəni heç nə məsləhət eləməyəcəm, belə yəni ailə... Yəni, bizə öyrədilən ailə tam başqa bir respublikadır, bu sənin öz respublikandır, bunu qoruyub saxlamaq lazımdır. Amma buna baxmayaraq, məncə hər şey ortaq olmalıdır, yəni məsləhətləşməlisən, verəcəyin önəmli bir qərarlar haqqında. Amma sırf belə, yəni siz ərköyünlüyü dediniz, yəni xeyr, ərköyün deyiləm, amma rahat adam da deyiləm, belə deyim. Çünki bəzən evdə bir də görsən, hətta anamla da çətin dil tapırıq da, bəzən elə məqamlar da olur. Bəli, təbii ki. Amma hər şeydən öncə onu demək istərdim ki, yəni həqiqətən bu barədə düşünmək zamanım olmayıb. Çünki sırf özümü futbola, yəni beyin olaraq, yəni futbola yönləndirmişəm və futbol... Həyatında bu qədər çox futbol olduğu zaman istər-istəməz xanımlar elədilər ki, yəni onlara qayğı göstərmək lazımdır, diqqət göstərmək lazımdır. Amma həyatında sənin futbol olanda öz də bu qədər çox, yəni vaxtın demək olar ki, 24 saatin ardasa 15-16 saatini. Ancaq məşqlər. Yəni, məşq olmasın sırf, yəni, beyin olaraq da, yəni, fikrin səhərki oyunu düşünürsən, bir həftədən sonraki olacaq oyunu düşünürsən, nə bilim, bir il sonra olacaq oyunları düşünürsən. Bəli, deyir sizə, günüm həyətdə keçirdi uşaqlıqda, bütün günü həyətdə futbol oynuyordum. Onda, yəni, futbolu olan həvəsdir də bu. Bilirdiniz də, təbii ki, bunun arxasınca gedəcəksiniz və hələ üstəlik ailədən dəstək gələndə, çünki mən bilirəm ki, siz deyəsən, xarici ölkələrin birində də akademiyalarda iştirak eləmişsiniz. Bəli, Lans Akademiyasında, Fransada iştirak eləmişəm. Neçə yaşında? 15. 15 yaşında. Belə, yəni, ümumiyyətcə, uşaq vaxtı düşünmürsən o barədə ki, yəni,
məhəllədə oynadığım vaxtı mən sadəcə xoşlayırdım futbol oynamağı. Sadəcə böyüdükcə istədim bu işin dalıca getməyi, amma heç vaxt deyə bilməzlər ki, yəni uşaqlıqda ki, sən futbolçu olacaqsan və ya olmayacaqsan. Bəs oynadığın uşaqlar var idi həyətdə? Təbii ki, indi artıq həm yaşlısız da. Onlardan da gələn var futbola, yoxsa elə o məhlə oyunu olaraq qaldı onlar üçün? Bir yerdə məşqə getdiyimiz uşaqlar var, amma artıq heç biri oynamır yəni onlar. Amma dostluq eləyirsiniz, gəlib izləyirlər səni. Və biri ilə dostluğumuz, biri ümumiyyətçi burada yaşamır, Moskvada yaşayır. Amma oyunlarımı izləyir, oyundan sonra danışırıq, o bura gələndə görüşürük. Yəni. Mayr, uğursuz bir oyun olanda heç düşünmüsünüzmü ki, misal üçün, kaş ki futbolçu olmazdım, görürsən futbolçu olmasaydım nə ola bilərdim? Yox, ümumiyyətcə elə bir fikir olmuyor. Uğursuz oyunlar olanda oturub... Bax, budur, əslində budur. Uğursuzluq olanda düşünməmək lazımdır. Yox, ümumiyyətcə, bilirsiniz necə olmalıdır. Məncə oyunu oturub təhlil eləməlisən. İlk öncə əvvəldən başlamalısan ki, bu oyun niyə belə oldu? Daha sonra oturub oyunu təhlil eləməlisən, öz səhvlərin üzərində bir qərar verməlisən. Daha sonra yaxşı olardı ki, yəni bu oyunu unudasan. Amma deyirsiniz ki, hətta məşq olmasa belə, deyirsiniz ki, 15-16 saat bütün yəni fikir ancaq oyundadır. Səhər ki, oyun gələcək, yəni olacaq bir oyun. Amma ki, eyni zamanda da tanınırsınız, sevilirsiniz. Və təbii ki, bu yaşda nə olmalıdır? İnsanın bir şəxsi həyatı və axşam, gecə həyatı olmalıdır da, nə bilim. İndi düzdür, pandemiya dövrüdür, onsuz da istədiyimiz kimi olmur. Bir dəfə gəlib otururuq, sonra gəlib evdə otururuq, bu adamı depresiya salır. Amma gəlin bir anlıq unudaq ki, pandemiya deyil, virus yoxdur və normal əvvəlki kimi həyatımıza davam edəcəkdir. Heç mane olur sizə, düşünürsünüz ki, misal üçün, ay Allah, qarşıda oyun var, mən getməliyəm, oturmalıyam, gec yemək olmaz, təbii ki, çəkiyə də fikir vermək lazımdır. İstədiyim kimi relax, o istirahət yoxdur da, yəni, misal üçün, oyun olacaq, özümü qorumalıyam, fiziki qorulmalıyam, yorulmamalıyam və daha çox işimi düşünməliyəm, kimisə düşünməli deyiləm. Ya, ümumiyyətcə, mən bu stadiyadan çox cavan yaşımda keçdim deyə də, yəni 19-20 yaşım var. Artıq bu barədə pensioner sayılırsınız da, deməli. 19-20 yaşımda mən, necə deyim, bir oyun oldu, yəni Kopenhagen oyunu. Yəni, səhər oyananda artıq mənim üçün hər şey dəyişmişdi. Yəni, elə bir dənə andan keçmişdim mən. O zaman, yəni gəzməklər də olub, belə deyim, gecəyə kimi oturmaqlar da olub, amma yenə deyirəm, baş məşqçim olmasaydı, yəqin ki, bəlkə də bu davam eləyərdi belə, amma ki, mənlə oturub söhbət etdikdən sonra mən, belə deyim, çox tez özümə gəldim. Çətin olmadı, bunlardan imtina edib. Yox, çətin olmadı, çünki belə deyim də, insanın bəzən ailəsi və ailəsinin, məncə pis yaxşı insanın ailəsini həmişə sevir, amma ki, dost baxımından yaxşı dostlar qazanmaq bu önəmlidir. Məsələn, mən çölə çıxa bilmirdimsə bəzən, haradasa oturmağa. Dostlarım bəzən deyirdilər ki, yaxşı biz sənin yanına gəlirik, oturarıq. Bilirdilər ki, məşqim var və ya oyunum var. Yəni, qoymurdular darıxım. Bugünkü düşüncənizə görə, bugünkü ağıl yaşınıza görə nədən qorxursunuz? Qorxduğum hər bir futbolçunun qorxduğu bir şey zədə almalıdır. Yəni. Zədə almaq həqiqətən futbolçunu çox geri salır. Və mən də hal-hazırda zədəliyəm, yəni milli komandada aldım zədəni və baxırsan ki... Yeni olan oyunda, son oyunda. Baxırsan ki, çempionatın qızğın vaxtı, yəni 8 oyun qalıb, çempionluğu oynayırsan və rəqabət var liqada və sən komandama kömək eləyə bilmirsən, yəni zədə... Yəni, heç bir futbolçu arzulamaram zədə almaq. İndi yaxşıdır, rahatdır belə danışmaq sizə, çox rahatdır. Çünki axı sevgi bölünməyib öz yerindədir, enerji bölünməyib öz yerindədir. Bax, sonrası var bunun. İndi insan, ümumiyyətcə, ailə barəsində düşünmür, sırf iş barəsində düşünür, amma daha təcrübəli oyunçularla bu barədə danışmışam, yəni komandamızda. Danışmısınız. Bəli, bu barədə danışmışam, indiki kapitanımız, yəni Maksim Medvedevlə bir otaqda qalırıq biz və bu barədə danışırıq. Yəni, zaman keçsə o da deyir ki, yəni artıq ailə daha yüksək səviyyədə olacaq, nəinki sənin işin. Çünki deyir, bəzən indi məsələn, mən cavanam, uduzuram, gedəndə evə dəli oluram ki, yəni niyə uduzdum mən bugün, nə səhv elədim, niyə bu belə oldu, yəni çox
yüklənir də adam belə deyir. Stres keçirir də ona görə. Amma Maksim məsəl üçün deyir ki, yəni məğlub olursan, çox pis olursa, oyundan çıxırsan, amma evə girirsən, qapını açırsan, oğlun qızın üstünə qaçır, artıq hər şeyi unudursan yəni. Ailə futbolçu olmağı da unudursan. Yəni bəli, ona görə. Yəni bu əslində valla, yəni bunu etiraf etmək özü də gözəl bir şeydir. Bu normal haldır, bu çox normaldır. Bu tək yəni bizdədir, bu dünyada hər yerdə belədir yəni. Doğrudan da bir gün əfsanə olacaqsınız. İnşallah onda da görüşüb danışacağıq. Bura gələndə də bizim əməkdaşlar gəldi, sizinlə şəkil çəkdirmək istədi. Xüsusilə telefonu burada saxlamışdım ki, sizinlə şəkil çəkdim. Çünki düzdür, indi ulduzsuz. Bu özü böyük bir yəni fəxirdir. Amma ki bir gündə əfsanə olanda, yəni artıq mən də deyir o kollaj eləyəcəyik də, yəni 20 il əvvəl, 20 il sonra.